Qaraca qız filmində Ağca rolundan tanıdığımız sevimli aktrisa Leyla Axundova Avpark yaşayış kompleksinin qonağı oldu. İlk dəfə Avparkda olduğunu deyən qonağımız gördüklərindən xeyli heyrətlənib. Ailəvi istirahətin ideal məkanı olan Avparkda böyüklü-kiçikli hər kəs üçün gözəl şəraitin yaradıldığını dilə gətirən aktrisamız parkımız barədə ağız dolusu danışdı və bundan belə istirahət etmək üçün Avparka üz tutacağını bildirdi. Balaca şəhərdir, mini şəhərdir. Təmizdir, daha neler eşitmedim burada yoktu. Daha uşaq bahçesi var, məktəb var, balnisa var, aptek var, magazin var. Daha her şey, bütün şərait ki, elə hiç, bu şəhərdən hiç çıxmayasan. Restoran, kafe, uşaqlar üçün əyləncə mərkəzlər. Her şey var, daha mən neler eşitmedim. Ki burada var. Özde çok deyirəm, sizinle gedəndə, baxanda, görsədəndə dedim ki, Allah buranı yaradana can sağlığı versin, ruzu bərəkət versin. Qonağımız müsahibə zamanı Qaraca Qız filmindən də söz açaraq nostalji anlara da qayıtdı və sanki bu filmdə öz həyatını oynadığını söylədi. Mən elə özümü oynayırdım kinoda. Nə deyim, mən özümü oynayırdım kinoda. Mən də imkanlı ailədən qızıydım. Tək uşaq idim. 9 il olmadı atamda, anamda. Uşaq, sonra mən anadan oldum. Mən o kino, nə deyim sizə, o kino. Mən öz kinoma baxmıram, mən ağlayıram. Mənə zəng eləyirlər. Leyli, baxırsan, dedim, yox, istəyirsiniz ki, ağlayam. Yox, baxmıram. Qeyd edək ki, Leyli xanım hazırda Bakı Xoreografiya Məktəbində musiqi müəlliməsi işləyir.